Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Haber verdiğimiz kimi fevralın 12'sinde saat 13:37 radelerinde Azerbaycan-Ermənistan şerhti dövlət sərhədinin Zəngilan rayonu ərazisindən keçən hissəsində Ermənistan silahlı qüvvələrinin Kafan rayonunun Nirkin Ant yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeyindən Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının Zəngilan rayonunun Çollu Qışlaq kəndi ərazisində yerləşən mövqeyinə atəş açılıb. Milli AS təxribatın görüntülərini təqdim edir.